Kadrovun oğullarının döyüşdə iştirakı ilə bağlı video sosial şəbəkələrdə ironiyaya səbəb olub. Demokrat azda yayılan məqalədə bildirilib ki, şəhçilər videonu Respublika rəhbəri üçün siyasi PR elementi hesab ediblər. Onlar şübhə edirlər ki, baş verənlər həqiqətən də cəbhə xəttində gedən döyüş zamanı lentə alınıb. Qeyd edək ki, Çeçenistan rəhbəri Ramzan Kadrov oktyabrın 19-da onun qızı Ayşat və 3 oğlu Ahmad, Əli və Adam Kadrovun döyüşlərdə iştirak etdiyini bildirib. Xatırladaq ki, oktyabrın 3-də Kadrov 3 oğlunun Ukraynaya göndərilməyə hazırlaşdığını və orada hərbi əməliyyatlar xəttinin ən çətin hissələrində yerləşəcəklərini açıqlayıb. Arxadan çəkilmiş video görüntülərdə 4 nəfər hərbi geyimdə görünür. Onlar səngərdədirlər. Onlardan birinin əlində tank əleyhinə qumbara atan var. Dırnaq arası döyüş meydanında nələrsə baş verir. Əskərlərdən biri RPG-dən atəş açır. Daha sonra kadrlarda səngərdə oturan Ahmad, Əli və Adam Kadrov görünür. Arxa fonda atəş səsləri eşidilir. Kadrov oğullarının döyüşdə iştirakı ilə öyündü adlı məqalədə tənqid atəşinə tutulub. Kadrovun oğullarının həqiqətən də əsl döyüşlərdə iştirak etdiyinə və döyüş meydanında olduğuna inanan bəlkə də təkcə Kadrovun özüdür. Onun ətrafı və təbliğatı da özlərini elə göstərir ki, güya bu həqiqətən baş verib. Pulomyotdan atəş açılır, RPG-dən bəzi görünməz hədəflər vurulur, kamerada avtomatik qumbara atan görünür. Bütün bunlar əsl döyüşdə iştirakın sübutu deyil deyə istifadəçilər yazıb. Bir sözlə, Kadrovun oğullarının döyüşdə iştirakı səhnələşdirilmiş videodur. Правый аут, я хочу начать, тык-тык-тык, бегать, бедно, ты